Rusiya ordusuna ilin sonuna kimi Donetsk vilayətinin sərhədlərinə çatmaq tapşırılıb. Bunu Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar deyib. Onun sözlərinə görə Ruslar öz qüvvələrinin, hərbi texnikalarının və silahlarının ən böyük hissəsini Baxmut istiqamətində cəmləyiblər. Qarşılarına bu təqvim ilinin sonuna kimi Donetsk vilayətinin sərhədlərinə çatmağı hədəf qoyublar. Malyar bildirib ki, Rusiya qüvvələri tutduqları cəbhə xəttini saxlaya bilmirlər, ona görə də maksimum səylərini saxlaya biləcəkləri müəyyən əraziləri seçirlər. Amma Baxmutun necə cəsarətlə dayandığını, əskərlərimizin düşmənə nə qədər itki verdiyini görürük, düşmən irəli gedə bilmir. Biraz irəliləyiş oldu, amma dayandırıldı. Bugün düşmən şəhəri mühasirəyə almağa çalışır, amma buna da müvəffəq olmur.